Rusiyalı iş adamı, hazırda ABŞ'da yaşayan CEO Transparent Business şirkətinin baş direktoru Aleksandr Konanikin Putin'in başına mükafat elan edib. O, işğalçı ölkənin prezidentini öldürən zabitə 1 milyon dollar verəcəyini vəd edir. Konanikin'in dərc etdiyi fotoya əsasən, o Putin'in qətlinin əvəzini ödəməyə hazırdır. Bu yazı iş adamının Facebook səhifəsində yayılıb. Mən öz konstitusion vəzifəsini yerinə yetirərək, Putini Rusiya və beynəlxalq hüquqa uyğun olaraq hərbi cinayətkar kimi öldürəcək zabitlərə 1 milyon ABŞ dolları ödəyəcəyimə söz verirəm. Putin Rusiya prezidenti deyil. Rusiyada çox mənzilli binaları partlatmaq üçün xüsusi əməliyyat keçirib, daha sonra azad seçkiləri ləğv etməklə və rəqiblərini öldürməklə o konstitusiyanı pozub. Bir etnik Rus və Rusiya vətəndaşı kimi mən Rusiyanın deazizasiyasına töhfə verməyi öz mənəvi borcum hesab edirəm. Mən Ukraynaya Putin ordusunun irəliləməsinə etdiyi müqavimətə qəhrəmancasına kömək etməyə davam edəcəm, deyə biznesmen bildirib. Sonradan sosial şəbəkə onun yazısını sildi, lakin Konanikin onun nüsxəsini çıxarıb.